Gölgöl rayonca hükümeti başçısının 2017-ci ilin yekunlarına və qarşıda duran vəzifələrə əsr olmuş hesabat yığıncağı keçilib. Yığıncağda Gölgöl rayonunda 2017-ci ildə sosial-iqtisadi sahədə görülən işlərin yekunları və 2018-ci ildə qarşıda duran vəzifələrə dair hesabat məruzəsi ilə icra başçısı Arif Seydov çıxış edərək bildirib ki, 2017-ci ildə Gölgöl rayonunda istehsal və xidmət sahələrinin genişləndirilməsi, sosial obyektlərin tikilməsi, abadlıq quruculuq işlərinin aparılması istiqamətində həyata keçirilən tədbirlər davam etdirilib. İqtisadiyyatın dinamik inkişafı təmin olunub. Prezident İlham Əliyevin 2017-ci ilin avqust ayının 19-unda rayona sayca 4-cü tarixi səfəri zamanı Qələbə Parkının müasir tələblərə cavab verən şəhər 4 saylı körpələr evli uşaq bağçasının, çiçəkli su elektrik stansiyasının, Göygöl şəhərində zona toxumçuluq, agrokimya, baytarlıq laboratoriyalarının və Respublika Süni Mayalanma Mərkəzinin açılışında şəxsən iştirak etməsi, görülən işlərə yüksək qiymət verməsi hamının sevincinə səbəb olmaqla yanaşı, insanların gələcəyə inamını və qrup yaratmaq əzmini daha da artırır. Hesabat yığıncağında Azərbaycan Respublikasının Prezidenti Administrasiyasının məsul işçisi Arif Novruzov çıxış edərək, Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin rəhbərliyi ilə 2017-ci il ərzində ölkəmizdə böyük layihələrin həyata keçirildiyini yığıncaq iştirakçılarının diqqətinə çatdırıb və 2018-ci il ərzində daha geniş miqyaslı işlərin görüləcəyini qeyd edib. Milli Məclisin deputatı Rövşən Rzayev çıxış edərək, Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramında nəzərdə tutulan tədbirlərin icrasının nəticəsi olaraq son 14 ildə Göygöl rayonunda həyata keçirilmiş geniş quruculuq, abadlıq işləri barədə ətraflı məlumat verərək, proqramda nəzərdə tutulan işlərin 2018-ci il ərzində başa çatdırılacağını yığıncaq iştirakçılarının nəzərinə çatdırıb. Sonda qarşıda duran vəzifələri əhatə edən qərar qəbul edilib və rayonda aparılan abadlıq quruculuq işlərində fərqlənən bir qrup rayon sakininə fəxr fərman və xatirə hədiyyələri təqdim olunub. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Göygöl.